الله أكبر الله أكبر. İnsan belədir. Namaz çətindir, bəli. Elə məsələ də çətinliyindədir. Çətindir durub qılasan. Əlbəttə bir gün asanlaşacaq. Bir gün gəlir, elə bir məqama çatırsan ki, namaz asanlaşır, amma bir müddət çətinliyinə dözəndən sonra. Amma namaz asanlaşanda dərd odur ki, başqa bir şey çətin olur. Çətinliksiz olmur. Hərəkət çətindir Allaha doğru. Bu çətinliyə razı olsan, rıza məqamındasan. Bu hərəkətin çətinliyinə razı olsun. Pul mənimdir, qazanmışam zəhmətlə. Bir ehtiyaclı adam gəlir məndən pul istəyir, dinimə, əqidəmə pul tələb olunur, verməliyəm. Deyirəm, çətindir, verə bilmirəm. Allah da deyir, ver. Sən də deyirsən, çətindir. Bunun çətinliyinə razı olasan. Haramdan çəkinmək çətindir, bir müddət çəkinirsən, asanlaşır, sonra başqa çətinliklər gəlir. Başlayır müsbət istəklərindən imtihana çəkilməyə insan. İmamların mənfi istəyi var idi, xeyr. İmamlar dünyanı istəyirdilər, xeyr. Çevmirdilər. İmamların bütün istəkləri müsbət idi, ancaq yaxşı şeyləri istəyirdilər. Yaxşı şeylərlə əziyyət olunurdular. Həzrəti Əli əleyhissalam xanım Fatimə-i Zəhranı çox istəyirdi, bəli. Çox istəyirdi. İndi bu müsbət istəyini Allah alır əlindən. Aparır torpağın altına dəfn eləyir, deyir, la xeyrə bəğdəki fil həyat. Səndən sonra yaşamağın ləzəti yoxdur, şirinliyi yoxdur, xoşluğu yoxdur, xeyri yoxdur. Alır əlindən. Mənfi istəyi yoxdur, bütün istəkləri müsbətdir, müsbətləri də alır. Müsbətə də çatmır, gərək razı olsun. Məhərrəm ayında uzun neçə illər boyu İmam Hüseynin çətinliklərindən danışdıq. İmam Hüseynin bir dənə də mənfi istəyi yox idi, amma lazım idi ki, Allah Əli Əkbərini əlindən alsın, baxsın desin, və ələd dünya bə'dəkəl əfə, səndən sonra kül olsun dünyanın başına. Kim olursansa ol, ləqəd xələqnəl insanə fi kəbət, imam ol, peyğəmbər ol, günahkar ol, dindar ol, dinsiz ol. İnsan dünyada yaşayırsa çətinliklərlə qarşılaşır. Əgər belədirsə, niyə narahat olsun, niyə əsəbləşsin? Niyə əsəbləşməlidir insan? Adam əsəbləşəndə adamdan soruşarlar ki, bəyəm, nə gözləyirdin ki? Nə gözləyirdin? Qaydası budur. Görürsən, adam var, deyinir, əlimin duzu yoxdur. Nə bilim, mən belə-belə misallar çəkir. Kimə yaxşılıq eləyirəm, belə olur. Əvvəldən bilərdin. Əvvəldən bilərdin. Təbəssümlə qarşılayardın. Birinə yaxşılıq eləyəsən, sənə pisliyə eləyəndə təbəssüm eləyəsən, deyəsən, hə, yenə də yaxşılıq elədim, əvəzində pisliyi gördüm. Qaydası belədir. Niyə görə depressiyaya düşürsən? Niyə görə məyus olursan? Dünya belədir. Həmişə belə olub. Vəfasız dünyadır. Xəstəlik gəldi sonra ova xəstələndin, deyəsən, hə, eşitmişdim, bu da olmalıdır, növbə buna çatdı. İndi xəstələnməliyəm bir müddət, xəstə olmalıyam. Dua elə sağalmaq üçün, dərman da al, müalicə olun, amma razı ol, deyirən, dünya belədir, bir gün xəstə olacam, bir gün birinə yaxşılıq eləyəcəm, əvəzində pisliyi görəcəm. Bunların hamısına razı olsun, bax, rıza məqamı bu məqamdır. Deyəsən, dünya belədir, bir dəfə başa düşəsən. Dünyanın xüsusiyyəti budur. Həm məndən əvvəlkilər də belə olub, məndən sonrakılar da belə olacaq. Dünya çətindir, düzdür bir qeyd dediyim. Deyiblər, günah deyib daha da çətinləşdirməyin. Çünki günah elədiyicə təbii çətinlikdən çıxır, ağır başqa çətinliklərə düşürsən. Quranda buyurur ki, mən əğrəzə ən zikri, fə innə ləhu məişətən zənka. Kim mənim zikrimdən üst çevirsə, həyatı sıxıntıya düşər. Onsuz da çətin dünya biraz da çətinləşər. Elə bilməyin günahkarlar keyfdədir. Mən təəccüb eləyirəm o möminlərə ki, elə bilir günahkarlar keyfdədir. Günah həyatı daha da ağırlaşdırır, acılaşdırır, çətinləşdirir.
Amma günah eləsən də, eləməsən də, dünyanın qaydası belədir, gərək razı olasan. Söyüş söyməyəsən, ağır söz deməyəsən həyata, bu nə yaşayışdır, bu nə həyatdır, niyə mən belə? Biri gəldi səni təhqir elədisə, təbəssümlə qarşılayasın. İzzəti qorumaq başqa şey. Amma həyatı biləsən ki, belədir. Bu da olmasa bir başqası gəlib o ağır sözü sənə deməli idi. Mühüm odur ki, sən bu sözü eşitməli idin. Çünki dünyanın qaydası belədir. Mən nəsihət eləməyi sevmirəm. Bu danışdığımı da nəsihət kimi qəbul eləməyin. Çünki mənim nəsihət eləməyə səlahiyyətim yoxdur. Mən bəzi qaydalar var ki, oxuyub sizə başa salmaq istəyirəm, yəni oxumayanlara, bilənlərə də xatırlatmaq istəyirəm, amma bu nəsihət deyil. Nəsihət eləmək üçün gərək adamın səlahiyyəti olsun. Amma hərdən bir nəsihət eləmək də olarsa əgər, bunu məndən nəsihət kimi qəbul eləyin. Xüsusilə də özümdən gənc insanlara bunu nəsihət eləmək istəyirəm ki, çalışın ki, həyatda bədbin, deyingən, narazı adamlarla oturub durmayın. Çox pis ruhiyyəsi var o insanların. Çox mənfi təsiri var insanda bu dostluğun. Allah el eləsin ki, dostlarınız, həyat yoldaşınız razı adamlar olsun. Narazı olsa çətindir dözmək. Çox çətindir. Elə adamla yaşamaq çox çətindir. Əlac olmasa gərək dözəsən. Gündə bir ailə dəyişməyəcək ki, insan. Gərək dözəsən. Amma vay o gündən insanın həyat yoldaşı deyingən narazı adam olsun. Gündə oturub durduğun adam hər şeydən narazı adam olsun. Bunun insan ruhunda çox mənfi təsiri var. Yəni, həyatda olacaqlar onsuz da olacaq. Sən razı olasan ya olmayasan. Razı olmamaqla daha da çətin eləyirsən öz halvı, razı olmaqla Allaha özvü sevdirirsən. Allaha, Allahın diqqəti, nəzəri, inayəti sənin üzərində olur. Pis vəziyyətlərə, çətin vəziyyətlərə razı olmaqla Allahın xoşu gəlir insanla. Bəzilər də elə başa düşür, sözümü yekunlaşdıracam, bəzilər də elə başa düşür ki, biz razı olanda həyatımız daha da çətinləşir. Keçən cümə yadınızdadı bir hədis dedim İmam Həsən əleyhissalamdan. Bir daha xatırlayım. İmam Həsən əleyhissalam buyurur ki, sən razı ol, başına gələn hər şeyə razı ol, mən də zəmanət verirəm ki, Allah dualarını qəbul eləyəcək. Mövcud vəziyyətlə razı ol, istə sonra. Bilən ilahi, razıyam razı olmağına. Amma düzəlsə laf yaxşı olar. Razıyam, şikayət eləmirəm. Səndən şikayətim yoxdur, özümdən şikayətim var ki, mənim tutumum zəifdir, birdən dözmərəm. Onda Allah həll eləyir. Onda Allah tez həll eləyir. Bəzilər pis dua eləyir Allahla. Allaha şikayət eləyə-eləyə dua eləyir ki, niyə belə oldu Allah, bunu həll elədi, axı dözə bilmirəm, axı filan. Bu cür şəkildə insan gərək dua eləməsin. Zarımasın Allahın yanında. Razılığını ifadə eləsin, desin ilahi, razıyam. Razıyam, amma qorxuram, tutumum zəifdir, sonradan razı olmayam həll elə. Razılığı ifadə elə, dua elə, İmam Həsən əleyhissalam buyurur ki, Allahdan nə istəsən verəcək? Allahın xəzinəsi tükənər? Yox, nə istəsən verəcək? Duada ümidli olun ki, nə istəsən verəcək? Bir şərtlə ki, mövcud vəziyyətdən razı ola dua eləyim. Belə olsa daha yaxşıdır. Nəyin ki, bu nə həyatda, ay Allah. Bir dərdimə dərman elə də olmadı ki belə. Belə danışasan, belə danışmamışdı axı, belə danışasan. Biri də var ki, deyəsən, mən razıyam, hər şeydən razıyam, amma istəyirəm daha yaxşı olsun. Onda nə istəsən verər. Biz hərdən səhv dua eləyir, deyir, ilahi, bunun sənin üçün nə çətinliyi var, bu bir dənə şeydir, bunu həll elə gedim. Bu duamı, bu kiçik bir istəkdir. Allah üçün nə böyük, nə kiçik. Bəyən başqaları Allah üçün çətindir, sənin bu hacətin asandı, xeyr. Bir nəfər bir lətifə de deyirlər ki, lətifə də düzəldiblər, deyir ki, Allahdan dedi ki, mənə yaxşı bir ev verdi, mənə yaxşı bir maşın verdi, mənə filan qədər pul verdi, nə istədi verdi, axırda dedi ki, ilahi, kim bundan sonra səndən az şey istəsə gözünü bas çıxardı. Belə dedi. Deyir, bunu deyəndə öz gözü düşdü yerə. Öz gözü düşdü,
Allah ona yəni onu çatdırdı ki, sən də az şey istədin. Az şey. Nə qədər çox istəyirsən istə, hər şey mənim əlimdədir. Oyundu qurmuşam ki, mənlə əlaqın möhkəmlənsin. Məsələ hacətdə deyil, o hacətin həlli bir saniyəli işdir. Bir anlıq işdir. Mühüm olan budur ki, hacətlər əsas deyil, mühüm olan sənin halındır. Mənə sənin halın lazımdır. Yoxsa ki, o hacətlərin yüzünü bir anın içində həll eləyərəm. Hansı çətinliyi var Allah üçün? İmam Həsən əleyhissalam buyurur ki, razı ol, ged Allahdan istə, Allah verəcək. İstisna hallar olur, məsləhət olmur, istisna hallardır. Bəzən biraz ləngidir, biraz gecikdirir, amma yenə də verir çox vaxt. Vermədiyi hallarda istisnalardır, bunu yaddan çıxartmayın. Bizim dualarımızın çoxu məsləhətə görə qəbul olmur, çoxu bizim qəlbimizin lazımı halda olmadığına görə qəbul olmur. Yoxsa çox dualarımız tez qəbul olardı. Çətinlik həyatın qaydası qanunudur, təsadüf deyil. Hədis deyim, sözümü bitirim. Əli əleyhissalam buyurur ki, bir iki hədis deyəcəm, sözümü bitirəcəm. Buyurur, ər-rıza qayətü din. Buyurur ki, rıza, razılıq dinin qayəsidir. Qayə nədir? Yəni, dinin istəyi budur da, dinin məğzidir. Qayəsi Allahdan razı olmaqdır. Başqa hədisdə buyurur ki, rəsü taəti ər-rıza. Buyurur ki, itayətin rəs baş deməkdir, rəis. İtayətin əsası, başçısı, rəisi Allahdan razı olmaqdır. Mühüm olan itayət deyil, mühüm olan razılıqla itayət eləməkdir. İtayət razı halda olsun. Adam var, hər şey eləyir. Deyir, ənənimi orucluq gəldi. Deyinə deyinə oruc tutur. Yayın istisindədir, cəmat keyfdəmə, amma tutur. Oruc tutur. Səhər tezdən namaz qılır, gözünü ova, deyinə deyinə, məsələn. Bunu dilində deməsə də ürəyində olur bu hallar. Bəzimiz avr həyəliri demirik, amma elə ürəyimizdə həmin aldı. Deyinə deyinə. Buyurur ki, bu itayətdən mühüm olan qəlbin razı olmasıdır. Gəldilər Şeyx Hacı İsmail Dulabiyə dedilər ki, bir bizi nəsihət edir. Dəstur eləmək istəyirlər də ariflərdən, yəni bir əməl öyrət bizə bir yerə çataq. Elə bilirlər ki, məsələn, o da deyəcək, get filan səhifə səccadədə filan duanı oxu, belə başa düşürlər. O da bir cümlə dedi, dəstur eləmək istəyirsiniz, sizə gedin razı olun, razı olun bir cümlə. Razı olun, hər işiniz düzələcək. Yaxşı işlərin özündən dəyərli, yaxşı işləri razılıqla icra eləməkdir. Yaxşı işlər mühüm budur. Namaz qılmaqdan mühüm, namazı razılıqla qılmaqdır. Oruç tutmaqdan mühüm, orucu razılıqla tutmaqdır. Ehsan eləməyin özündən mühüm, ehsanı razılıqla eləməkdir. Və bir hədis dediyim çox qorxuludur, sözümü yekunlaşdırın. Bu Allahın sözüdür, hədisi qudsidir. Buyurur, mən ləm yərzə bil qəza dəxələl kufr dinə. Buyurur ki, hər kim Allahın qəzasına razı olmasa, onun dininə küfür daxil olur yavaş-yavaş. Küfür yəni kafirlik. Yəni yavaş-yavaş artıq bunun imanı qarışır küfrə və ehtimal var Allah eləməsin ki, bu narazı ibadət eləsə, narazı yaşasa, axırda imansız ölsün. Axırda imansız ölsün. Sizdən xahişim budur, belə deyək, məsumların adından, Peyğəmbərin, Əhl-i Beytin adından xahişim budur ki, ibadətdən çox ibadəti razılıqla yerinə yetirməyə fikir verəsiniz. İtayətdən çox ona diqqət eləyəsiniz. Bir dənə də dua eləyin, bunu bu cür dua eləməyə icazə verilir. Belə bir duanı da eləməyə icazə verilir. Belə dua eləyək ki, məsələn deyək, ilahi, mən səndən razıyam, çətinliklərindən də razıyam, amma bəzi çətinliklər var ki, qorxuram o çətinliklərlə məni üzləşdirsən, narazı qalaram, ona görə o problemləri məndən uzaq elə. Belə olsa eyb yoxdur. Mən səndən razıyam, amma bəzi problemlər var, tutumum azdır, özümü tanıyıram, düzəlməyim də çətindir. Özümü tanıyıram ki, bax, bu imtihanda qorxuram ki, narazı qalam, o imtihana məni çəkməm.
Bu zəif adamların da olsa duasıdır. Mən sizə bunu tövsiyə eləmirəm, özümə tövsiyə eləyirəm. Kim də özünü zəif sayırsa belə dua eləyə bilər ki, İlahi, bütün çətinliklərlə razıyam, amma bəzi sıxıntılar ola bilər ki, gücüm çatmaya, narazılıq yarana ürəyimdə. Odur ki, o sıxıntılara məni salma. Bu duanın eləməyin eybi yoxdur. Amma ümumilikdə çətinliklərdən qaçmaq, çətinliksiz həyat arzulamaq yanlışdır. Həyatın qaydası çətinlik və sıxıntıdır. Bizim adımız nə qədər ki insandır, insan yəni çətinlik. Ona görə də hər çətinlikdə insan gərək Allahdan razı olsun. İnşallah gələn həftə qismət olsa, hələ bu mövzuda xeyli söhbətlər var ki, o barədə də danışarıq. Hep